Çağır gelsinler. Hər dəfə deyirsiniz, çağırıram da gəlmirlər də, neyniyim? Bu ne danışır? Ay kız dedim geç çağır uçakları. Alo. Ay. Sesini eşidek kardeş. Mən yıxmıram, sən yıx, nə olar ki? Dedim bir görüm necəsən, özünü necə hiss edirsən? Senin kimi gıdası olan özünü necə hiss eləyər? Əla. Sen necəsən? O hesabı götürsənə, mən səndən də yaxşıyam. Ay bəbir, bir şey üçün narahat edirəm səni. Ay ona sözdür ne narahat. Buyur buyur. Bilirsən də, mənim pulum, malım Seyrana qurbandır. Canımın parçasını vermişəm ona, pul para nədir ki? Amma dediyim xəbərin olsun. Uşaq zəng elədi, pul istədi ki, Seyran iş quracaq. Göndərdim göndərməyinə. Of, nahaq eləmisən də kardeşim, nahaq. Lazım olsa mən verərdim də. Elə ona görə sənə deyirəm, iş qurursa da gözün üstündə olsun. Uşaqdır da. Baxma, belə pulu görə demirəm. Özün məni tanıyırsan. Tək ki, balalarımıza yaxşı olsun. Yaxşı olacaq. Yaxşı olacaq. Lap yaxşı olacaq. Oldu ay dəbir. İş gücdən başımız açılsa görüşərik inşallah. Mütləq. Mütləq. Oldu. Hı, Ne de? ne oldu? Azzar olub canına. Sen karşına məqsəd koymuşsan, beni biabır eləyəsən, ha? Neyləmişəm, Hə. Qaynatan deməz ki, bəbirin pulu yoxdur, gəlib məndən pul istəyirsən, ha? Hı? Mən heç kimdən pul istəməmişəm. Firə görüb ki, doğma atam mənə pul vermir, o istəyir. Öz başınadılar da bunlar da. Öz başınasınız siz? Nə istəsən, nə bizdən? Həmişə deyirsən, gəl bir yerdə yemək ye, sonra da burnumuzdan gətirirsən. Koymazlar bunlar. Koymazlar ki bir əsəbləşmədən yeməyimizi yeyək. Sən heç bir iş zad görüb eləmirsən. Eşitdin? Sən də atanın pulunu qəpiyinə kimi qaytarırsan özünə. Artıq söz, söhbət eşitmək istəmirəm.